GMOS kanallardan hamınıza salam dostlar və bu gün sizlerle bərabər e, J1 2016-ya format verəcəyəm dostlar. E, telefon e, koda düşəndə və ya, e, yaddaşı dolduqda e, telefona format verməyi göstərəcəm. Birinci olaraq dostlar burdan ayarlara girəyik. İlk öncə e, burdan e, hesab bölmənə girəyik. Burda e, mən də hesabı olmadığına görə göstərə bilməyəcəm. Dostlar, burda hesablar silirüyün nə qədər hesab varsa, e, hamısının üstünə basırıq və silirüyü hesabları ilk öncə bu vacibdir və sonra isə davam edirik. E, əvvəl telefonu söndürürük. basına basıb saxlayırıq. Papuş açıl gəldikdən sonra söndürüb yandıran buraxırıq, dostlar. Robotura basırıq. Android gələndən sonra isə Android basıb centrə tura gedirik. Bəli, dostlar, burada isə e Belə bir səhifə çıxır qarşıza. Ondan sonra dostlar burda aşağı gəldik. Wipe data factory reset sözünə gəldik dostlar. Wipe data factory reset. Ya e, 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 bunu da deyim dostlar, bu e, e, barmaqla, yəni sensorla cəl, gəlmir dostlar. Kod e, verib alanla yuxarı-aşağı çıxa bilirsiz. Ona görə də aşağı basırsınız dostlar aşağı gəlir, yuxarıya basıb yuxarıya. Nəsə, e, faktor resetin üstünə gəldikdən sonra dostlar, burada e, yandırıb sonra knopkasına bir dəfə basırıq və irəliləyirik. Sonra qarşınıza belə bir səhifə çıxır. Burada da no, no var. Bir də bir dənə yes var. Yes-in üstünə gəldik. Yes, e, delete all user data və bunun üstünə yenə e, knopkaya basırıq. Bəli dostlar, söndürüb yandırıma basırıq və irəliləyirik. Və bundan sonra isə qarşınıza Belə bu yenə bizən səhifə-səhifə çıxacaq. Dostlar, burda da e, robotunun sistem növlüyəm yani 1-ciyə basırıq, həmin ki e, knapkaya basdıq və telefonunuz yanacaq, dostlar. Bəli, dostlar. Bəli dostlar, bu işlən biraz uzun çəkəcək. Yəni uzun deyəndə bir 5 dəqiqə, 15 dəqiqə, 10 dəqiqə falan çəkə bilər. Yəni e, telefonun özünə görə, bu telefon özünə bağlıdır. Bir də məsələn e, yaddaşına görə bağlıdır. Əgər telefonun yaddaşı çoxdolubsa, çox çəkəcək. Azdsa az çəkəcək dostlar. Bəli dostlar, sonra qarşısa belə bir səhifə çıxır yenə. E, bu ustanovka proqramları yeniləyir, yəni, yəni yükləyir dostlar. Bunu da gözləyirsiniz dolmağın da gözləyirsiz bunu dostlar. Bəli. Doldu gördüyünüz kimi. Daha sonra açılış ekranı gəldi, bəli. Burdan əvvəl dilimizi seçirik. Azərbaycan mən seçdim və burdan yaşıl düymə, yəni irəli düyməsinə basırıq. Sonra burada Wi-Fi parametrlərdir. Wi-Fi-a qoşula bilərsiz, qoşulmaya da bilərsiniz, bilərsiniz növbətə də deyə bilərsiniz. Və mən qoş, qoşulmuram, dostlar. Bir dəqiqə. Mən hələlik qoşulmuram. Növbətə basıram. Sonra, dostlar, şərtlər var burada. Şərtləri oxuyursuz, oxuyursuz, oxumasınız da heç vacib deyil, vacibdir, dostlar. Növbətə basırsınız. Və burada razıyamə basırsınız. Sonra əgə e, vaxtı göstərir dostlar, vaxtı qura da bilərsiz, qurmaya da bilərsiz. Mən qurum gəlirəm. Bəli dostlar, saati qurdum və yenə növbətiyə basırıq. Yəni sizə saati qursuza yaxşı olar. Yəni. Burda e, adı və soyadı yazırıq dostlar. Və bəli, adı və soyadı yazdıq və burda da növbətiyə basırıq. E, burda isə dostlar, burda da skip basırıq, yəni keçə basırıq və don't don't skipə basırıq, yəni istəmirəm. Yo yo dostlar, skip an və ya basırıq, yana buranı keçsin. Bəli, sonra mor deyirik, yəni növbətələr. Yəni daha çoxu. Mor, mor və növbətə basırıq. Bəli, dostlar, burada isə sizə Samsung-un öz haqqındana daxil olmaq istəyir, amma siz burada buraxa basın və yenə buraxa basın və qurulma tamamlandı dedi. Telefon açılır. Bitirə basdıq və telefon yenidən özünə qayıtdı. Bəli, beləcə yaddaşı təmizləndi və e, əgər qoda düşübsə, qotdan da çıxarda bilirsiz, dostlar. Görürsünüz kimi. Nəsə dostlar, videonu izlədiyiniz üçün sağ olun, salamat qalınız. Kanal abunə olun, unutmayın, like atın və e, sağ olun, salamat qalınız.